Salam, hörmətli həmkarlar. Biz bu günlərin sizlə çox tez-tez rast gələn bir problemə baxacağıq və onu həll etməyə çalışacağıq. Problem əsasən nədən ibarətdir? Hər birimiz zəmində olan kompüterlərin işləyərkən belə bir problemə rast gəlirik. Trusted Relationship problemi. Yəni ki, istifadəçi öz login parolunu daxilləyəndə o kompüterə girə bilmir. Bu problemi biz adətən, yəni ki, çox sadə bir yollarla həll edirik. Yəni ki, kompüteri domenindən çıxarıb salırıq və o problem həll olunur. Gəlin biz baxaq görək, onu biz başqa cür necə həll edə bilərik. Bunun üçün gəlin mən birincisi göstərim sizə. Deməli, məndə burada gördüyünüz kimi bir dənə kompüter var. Kompüterin adı, kompüter özü Windows 7 Professional'dır və burada mən indi istifadəçilə daxil olacağım öz akkauntuma. Görək bu müvəffəqiyyətlə daxil olur yoxsa yox. Açıldı. Əla. İndi gedək domain kontrollerdə götürək bunun accountunu client PC computer accountuna götürək bunu reset account edək. Yes. Okay. Əla. İndi əslinə qalsa o istifadəçi daxil ola bilməməlidir. Amma nəzərə alsaq ki user'ın istifadəçi parolu həmişə kaş olunur. O daxil ola bilər, bilməyə də bilər, amma müəyyən müddətdən sonra bilməyəcək. Bunun üçün sadəcə biz buradan logoff eləyək. Yoxlayaq ki, user bir daxil ola bilir bundan sonra, yoxsa yox. Daxil ola bildi. Amma digər istifadəçi, hansı ki heç vaxt bu akkaunta daxil ola bilməyib, gəlin o istifadəçini indi yaradaq. Tutaq ki, məndə burada var domain users. Burada mən yaradıram yeni bir istifadəçi. Adını qoyuram, tutaq ki, user 3. Ona bir parol təyin edirəm burada. Oy. Nədir o elə? Hə, parol. User 3. Parol təyin edirəm onu burada. Və yeni yaratdığımız istifadəçi ilə indi bu kompüterə daxil olan 100% əminliklə deyirəm ki, bu daxil ola bilməyəcək. Gördünüz. Trust relationship between computer and primary domain controller failure. Bu nə deməkdir? Yəni ki, bildiyiniz kimi domain controller hər bir kompüter accounta parol təyin edir. Buna. Biz bunu reset eləməklə onun parolunu sıfırladıq. Və bu artıq o deməkdir ki, yəni ki, bu kompüterdə olan parol, yəni kompüter objektinin öz parolu, domain controller-ın verildiyi parolun üst-üstə gəlmir. Və bu artıq domain buna etibar eləmir. Ona görə də bu etibardan kənarda qaldığı üçün heç bir istifadəçi ona, əlbəttə ki, domaində olan istifadəçilər ona daxil ola bilmir. O cür kompüterə daxil olmaq üçün yalnız və yalnız local admin adından istifadə eləmək lazımdır. Və ya əgər istifadəçi haçansa giribsə, onun Ethernet kabelini çıxartıb, yəni ki, kompüter offline olan zaman istifadəçi daxil ola bilər. Amma bu kompüteri əlbəttə ki biz düzəltməliyik, yəni ki bu istifadəçi yəni ki sabah gedə bilər və onun kompüteri başqasına verə bilər, misal üçün yəni user 3-ə. Bunu eləmək üçün, yəni ki bunu problemi həll eləmək üçün sadə bir yol var, sadəcə kompüteri domenindən çıxarıb salmaq. Amma biz bugün buna baxmayacağıq, başqa bir yolla bu problemi həll edəcəyik. Gəlin başqa bir yolla da həll eləyək o problemi. Local adminə daxil oldum mən indi. Sorry. Gördüyünüz kimi local adminin accountu açıldı və biz artıq nə etməliyik? Bu problemin həlli üçün, trusted relationship-in həlli üçün biz PowerShell-dan istifadə edə bilərik. Bunun üçün biz pusku açırıq və burada sadəcə power sözünü yazırıq. Sağ düymə, bunu və run as administrator eləmək lazımdır. Okey. Gözləyirik ki, açılsın. İndi biz domain adminin login parolundan istifadə eləmək üçün etməklə bu problemi, yəni ki, həll etməliyik. Burada, yəni ki, çox
biraz əmmalar var, yəni ki siz burada da PowerShell-da öz parolunuzu heç cür yazıb istifadə edə bilməzsiniz. Bunun üçün siz yalnız və yalnız variablələrdən istifadə eləməlisiniz. Yəni ki siz öz parolunuzu hansısa bir sözə təyin eləməlisiniz. Misal üçün indi siz görəcəksiniz. Misal üçün mən burada şifrə adlı bir variablə təyin edirəm. Şifrə. Bunu deyirəm ki, bu mənim get credentials. Get credentials. Ha, hop, get credential. İndi yəni ki, mən indi bax girirəm, enter düyməsini basaram, belə bir pəncərə gəlir və burada mən indi öz parolumu daxil edirsəm mylab slash öz parolum. Yəni ki, indi bu parol login parolum. Yəni ki, gələcəkdə mən dollar şifrə sözünü istifadə eləməklə, yəni ki, bu mənim login parolum demək olacaq. Yəni ki, mən hər dəfə login parolumu yazmamaq üçün bundan təklif edirəm sizin üçün istifadə edəyim. Həm də PowerShell olsa da bu login parol yazmağı dəstəkləmir. Yəni ki, belə bir variablərdən istifadə eləmək daha yaxşı olur. İndi isə sadəcə komandanın özü. Belə bir komanda var. Üzr istəyirəm. Reset computer machine password. Bax bundan. Bundan istifadə eləmək üçün biz ümumiyyətlə bunu yazırıq. İndi mən siz fikir verdiniz ki, mən komanda tam yazmadım. Mən buraya yazıram. Reset-c yazıram. Və o tutaq ki. Və sadəcə tab düyməsini basıram. Bu özü mənim üçün bitirir sözünü. Basıram burada probeli. Sonra server, gördüyünüz kimi domain kontrolerinin adını, bu məndə DC birdir və credentials öz parolumu, yəni ki öz parollarımı yazıram burada cre. İndi mən burada tab düyməsini basıram, fikir verin, heç bir reaksiya getmir. Niyə? Çünki bu PowerShell 1.0-dur, bizə bu credentials sözünü dəstəkləyən. Yəni ki, mən bunu özüm əllə yazmaqla onsuz da işlər gəlməyəcək. Mən gərək bunu, bu komandanı gərək bu dəstəkləsin. Ona görə də yəni ki, bizə PowerShell 4.0 lazımdır. Bunu da bizim üçün indirmək lazımdır. Özü Microsoft-un saytından. Biz Google-a daxil oluruq. Google.com burada var. Google-dan daxil olur. İndi biz çalışacaq ki, onu biz indirək. Axtarış pəncərəsində biz sadəcə yazırıq download latest PowerShell, enter və burada birinci linki klikləyirik. Aha, gördüyünüz kimi web səhifə açıldı. Biz lazım olan yeri söyləyək. Gördük ki, burada download düyməsi var. Bununla da gedir Windows Management Framework 4. Və burada bizdən gördüyünüz ki, bu bizə bir neçə variantlar təklif edir bunu indirməsinə. Əsasən də 86 bit və yaxud 64 bit Windows üçün. Biz öz kompüterimizin baxırıq ki, bizdə 64 bit yoxsa sistem type gördüyünüz kimi 64 bitdir. Və biz də bu siyahıdan sadəcə bizə lazım olanı seçirik. x86 yox, bax bunu x64 və biz bunu götürək və indirək. Götürək burada basaq bu next deyilməsini və indirim bu saniyələrdə başlamalıdır. Bunu mən ekrana save eləyəcəm indi. Buyurun, bu ekrandakı həmin o fayl. Üstünə sağ düymə vurub. Buradan open. Bu sadəcə KBD update-dir. Hansı ki bizim PowerShell-in versiyasını qaldıracaq. 1-dən 4-ə. Soruşur ki, əminsən ki, update eləmək istəyirsən. Deyirəm, bəli. I accept. Və artıq yükləmə başladım. Biraz vaxt aparacaq. Ona görə mən burada pause düyməsini basacağım. Və sizi, sizlə bu kompüteri restart eləndən sonra davam edəcəm. Gördüyünüz kimi mənim Windows 7 maşınım artıq restart tam qalxır və
İndi biz daxil olacağıq ona. Və artıq orada təzə PowerShell olmalıdır. 4-cü versiyada olan PowerShell hansı ki bizə köməkliyə göstərəcək bu problemi həll etməkdə. Və biz indi gördüyünüz kimi update install olunur 90%. Bu PowerShell 4.0 versiyasını bizim üçün gətirməlidir. Hazır. Buyurun daxil olaq. Local adminin biz daxil oluruq. Bunun parolu məndə olmadığı üçün mən sadəcə enter deməsini basaram. Bir də açıq PowerShell-i. PowerShell run as administrator. İlk növbədə gəlin baxaq. Doğrudan mı PowerShell 4.0-dan istifadə edirik artıq. Bu version table görək bizə nə verir. Görün ki, server version 4.0 bu artıq bu version 4.0 gördüyünüz kimi bizdə artıq PowerShell 4. Və biz başlayırıq əsas komandamıza. Variable menim şifrem bərabərdir get bərabərdir get tiri radius subdisk credential login parol istəsin agro mylab şifrə keçdi. Və əsas komanda reset computer password. Reset computer password. Hansı server? Domain controller. Və gördünüz mən tab düyməsini basdım. Bu öz sözü gətirdi. Amma ikinci və birinci versiyalarda bu yoxdur. Və burada mənim variable-ın adını yazıram. Mənim şifrem. Mənim şifrəm enter deməsini vururam. Keçdi. Hazır. Biz indi buradan logo edirik. Məncə heç restart eləməyə heç bir ehtiyac yoxdur. Sadəcə biz user 2 ilə daxil olaq. User 3 ilə daxil. Hansına ki biz daxil ola bilməmişdik. Onun login parolu yığaq. Və biz artıq daxil ola bilməliyik sistemə. Buyurun, problem bu cür həll olundu, bu cür də hazırdır. Nəzərinizə çatdırım ki, PowerShell 4.0-ı istifadə etmək üçün mütləq və mütləq sizdə Net Framework 4.5 olmalıdır. Sadəcə mən onu göstərmədim, ona görə ki, o məndə artıq var idi. 4.5 Net Framework olmasa, bəzi komponentlər sizdə PowerShell-da, xüsusən də o credentials bölməsi işləməyəcək yenidə. Diqqətinizə görə çox sağ olun, sağ olun.